əlinizi də çatdı qoydu bura. Başımı gətirin, kör elədilər. Çəkin! Çəkin mənim yoldaşım, bunlar kör elədi. Bura keçmiş adı Grand Hospital, indiki adı ilə Ege Hospital olan xəstəxanadır. Bizə müraciət edən şikayətçi Gülşən Qurbanova iddia edir ki, Ege Hospitalının həkimləri onun həyat yoldaşını düzgün müalicə etmədiyi üçün o iflic olub. Evini sataraq külli miqdarda pulu həyat yoldaşının müalicəsi üçün hospitala verən şikayətçini düz bir ay hospitalda soyublar desək yanılmarıq. Hospitalın qarşısına gələn şikayətçini xəstəxanaya yaxın buraxmaq istəməyən mühafizə xidmətinin əməkdaşları nəinki xanıma qarşı kobudluq göstərib, həmçinin peşə fəaliyyətini yerinə yetirən jurnalistlərin işinə də mane olmağa çalışıb. Reklamına görə yoldaşımı gətdik, başından gətirmişdik. Kör elədilər yolaşa. Çəkil oğlum, bizə toxunmayın. Bizə toxunmayın. Toxunma bizə. Toxunma. Evimizi də satdıq, qoyduq bura. Başımı gətdik, kör elədilər. Çəkin. Çəkin mənim yoldaşım, bunlar kör elədi. Kör elədi, sonra deyir, hələ yaxşı eləmişik. Hamı çəksin, hamı görsün bunları. Hamısı gəlir, tökün şükür cəmatın canına. Evimi satdım, eşimi satdım. Hər şeydən oldum ki, bunlar mənim yoldaşımı sağaldacaq. Yoldaşımı sağaltmaq əvəzinə, gözünü kör elə deyirdilər bizə. Çəkin bütün respublika bilsin. Bütün dünya bilsin, bunları tanısın. Bir dəqiqə, siz kimsiniz? Hamısını çəkin. Çəkin! Çəkin bunları! Qoy çökülsün, indi gedəcəm dövlət prezident aparatın qabana. Evimi satıb qoymuşum, yoldaşım kör eləyibsiniz. Kör! Kör eləyiblər. Hamısına bunları, bütün əlimdədir dokumentlər. Gəlin! Gəlin, çəkin! Əlinizi çəkin! Əlinizi çəkin! Əlinizi çəkin! Mən gətirdimişəm. Əlinizi çəkin! Gəlin içəri! Keçin içəri! Keçin içəri! Kəş içəri! Aç deyirəm sən! Aç deyirəm! Gəmişəm, bu dəvdə özümü yandırışam burada! Aç deyirəm! Əlimdədir, 22 min pul vermişəm! Mənim pulumu deyə aldılar! Mən kişi almayacaq! Sən kimsə məhzəlisən? Mənim dövlətimə həyr eləmə! Mən gəmişəm, bu dəvdə milli məclisin qabana! Özümüzü orada öldürəşik! Gəmiş şikayətim yanındakı vəkilim gəlsin! Mən vəkilim gəlsin! Gəl! Gəl! Gözdə! Dayan, gözdə! Kimsən sən? Gözdə! Gəl, gəlsin, mən gitərməsən! Avqust ayında biz reklamı gördük ki, bu türk həkimləri gəlib Ege Hospitalına. Mənim yoldaşım da xəstə idi. Getdik, əvvəlcə danışdıq ki, bəy yoldaşım belə-belə də xəstədir. Amma ki, gözü sağlam idi, ürək sağlam idi da, hər tərəfli elə pis döyüldü. Onlar da bizə dedi ki, hə, gətirin və belə sağaldaşıq, yola salaşıq sizi. Gəldik, bizdə evimiz vardı, onu satdıq, pul topladıq, haradasa bir 20-22 min arasında. Getdik Ege Hospitalına, onlar bizə dedi ki, bir aya kimi sizin bu xəstənizi sağaldıq, yola salaşıq. Bir ay oldu, axırı bizə dedilər ki, yox, ucaya çıxmalısınız, ya pul ödəməlisiniz, 5 min verməlisiniz, 5 minli iynə var, onu vurmalıyıq başına, ya da ki, çıxmalısınız. 10 gün qalmaq istədik, dedi ki, yox, günə də 1000 manat, 1500 manat pul ödürdük. Axırı dedilər ki, yox, biz onun boyunda traxtomu var, onu da açacaq, biz də onu inandıq, təzdən qaldıq orada. Bunu da açmadılar. Bir də biz dedik ki, biz niyə çıxmalıyıq? Dedilər ki, yox, ucaya çıxmalısınız. Və dedik, doktor gəlsin, bizə məlumat versin ki, bizim xəstəmiz necədir? Daha dedi ki, yox, doktor televiziyada müsahibə verir. Gəlməyə vaxtı yoxdur. Təcili bizi gətdilər evə, atdılar bura xəstəni, çıxıb getdilər. 2 gün sonra biz xəstə baxdıq ki, çox pis haldadır. Gözünün suyu axır, gözünü də dünya gözdə bırak doktor var. Müalicə eləmişdi. Dedilər ki, yox. Biz belə müalicə eləyirik, elə onu da pulunu aldılar bizdən. Bunun gözünü öz qanından çəkib, tökürdülər ki, yox, onlar düz eləməyib. Sən deməyənə, həkim aparmışıq, skor gətirmişik, aparıb yoxlatmışıq ki, bunun gözü görmür. Ege Hospitalında bunun bir gözünü də kör elədilər. Başına da qan sızıbmış. Təzən apardıq klinikaya, orada başını çıxartmağa. Dedi ki, ucaq buna bir həftə bundan qabaq, o hospitalda yatanda beynə də qan sızma olub. Bunun doktoru da dedilər ki, müsahibə verir. Şeydə, zaurda reklama çıxırlar. Təzdən getdi Yalçın doktorun yanına, Ege Hospitalının baş həkiminin yanına, Türkün yanına. Dedik ki, belə-belə, biz evimizi satdıq, bizim var yoxdan çıxmışıq, elə bir yerdə yaşayırıq ki, xəstəyilə bu dəqiqə. Biz imkansızıq, dəyərmən alma pulumuz da yoxdur. Ya gətirin gözünü düzəldin, ya nə inirsiniz eləyin, bizə kömək eləyin. Fevral ayında
getmişik. Mən özüm olmuşam ki, yoldaşıyam, gəlmişəm. İnanırsan dedim, yol pulum da yoxdur. Güclə. Dedi ki, narahat olmayın. Bir həftədən sonra yenə oğlum da getdi. Sonra onun köməkçisi idi, kim idi? Elşəndir, nədir adı bilmirəm. Zəng elədi ki, gedin har istəyirsiniz deyin. Siz bizə heç nə eləyə bilməzsiniz. İndi hara lazımdır? Bax gətirəcəm xəstəni qoyacağam hospitalın qabağına. Oturduracağam orada milləti tökəcəm. Aparat qalmır. Hər yerə də şikayətə gedəcəm. Bucə yama köməlik eləsinlər, ya xəstəmi gəlib görsünlər. Biz demirik ki, mənim xəstəmi nə tər aparmışam elə versinlər. Mən ayrı heç bir şey demirəm. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.